Sənin o bir tərəfə daha çox ehtiyacın var, bəşər. Onu sənin qafa göndərən odur ya. Sənin qəlbində ona məhəbbət salan da odur ya. Allahı sevmək yoxdur. Necə başlayın? Niyə qardaş? Dərdimizi bir çarə qıl da belə qəşəng-qəşəng danışırsan biz də alındıra bilmirik. Di görək niyə? Prosesi deyirəm sizə. Birinci, tanış olmalısan Allahla. Bu birinci. Allah var. İkinci, elə bir tanışlıq yaratmalısan ki, başa düşməlisən ki, sənin ona çox ehtiyacın var. Onsuz yaşaya bilmərsən. O sənin həyatına məna qatır. Sənin ona olduqca ehtiyacın var. Sənin ona çox ehtiyacın var. Onsuz yaşaya bilmərsən. O sənin həyatına məna qatır. Sənin ona olduqca ehtiyacın var. Səni elə tərif eləməliyəm Allah ki, sən bunu anlayasan. Təkcə bunu deyim, Allah var, qutardı getdi. Bu bir tanışlıqdır. İki nədir? Elə çatdırmalıyam sənə ki, sən başa düşəsən ki, onsuz yaşaya bilmərsən. Bizim çoxlarımız birinci indir, ikinci indir. Deyirəm də atama da Allah, qəbul edəmir də bu namazı, neyinim? Sən namazı sevdirməmsin. Demirəm, tamam günahlar bizdə deyər, bizdə də var. Biz Allahı varlığın demişik, tanışlıq. Amma elə izah verməmişik ki, o başa düşsün ki, onsuz yaşaya bilməz, ehtiyacı var. Bu iki, ehtiyac mərhələsindən sonra qəlbində bir şövq yaranır. Şövqdən sonra bir az ki tanış oldun, bir-iki əməl eləyirsən, məhəbbət yaranır. Məhəbbət sən ara çəkir yaxşı əməllərə. Biz Allahı varlığın demişik, tanışlıq. Amma elə izah verməmişik ki, o başa düşsün ki, onsuz yaşaya bilməz, ehtiyacı var. Bu iki, ehtiyac mərhələsindən sonra qəlbində bir şövq yaranır. Şövqdən sonra bir az ki tanış olsun, bir iki əməl eləyirsən, məhəbbət yaranır. Məhəbbət sən ara çəkir, yaxşı əməllərə. İndi misal çəkim həyatdan. Gözüm, oğlun olub 30 yaşı, evlənmir dələ. Ana görsən, bir dənə işarə eləyir, baxan misala. Bunu neçə gündür fikirləşirəm, nəyə rahat misal tapmışsın. Ana görsən, bir dənə işarə eləyir, bala, bir dənə qız tapmışam. Fulan. Bu hələ tanışdıqdır. Bu birinci mələ. Yenə də fikir vermir oğul. Sonra deyir, ana qayıdır bala ki, bala, sənə qurban olum. Sənin xarakter uyğundur ya. Yazıq dindirməsən danışmaz. Aha, buna ehtiyacıdır axı bu söz. Bu xoş deyil elə bir dindirməsin, danışmasına sakin otursun. Buna narahat eləməsinlər. Bu, ana da bilir də bunun xasiyyətini. Bilir ki, bunun elə ehtiyacı bundan ibarətdir ki, bunu narahat eləməsinlər. Ha, nəsə düşdü. Bu ikinci proses. Ehtiyac yarandı artıq ona. O ehtiyac, görsən, deyir, bir ana yaxşı bir şəklin görüm də. Biraz özünü belə şey yaparır, güya heç baxmaq istəmir. İndi bilmir. Bir dənə şəklin görüm. Şəklin görəyim, bir şövq gəldi. İndi İslam müəyyən çərçivədə icazə verib də ailə qurmaq üçün. Bir şövq daxil oldu. Şövqdən sonra yaxından tanış oldu. İndi yaxından tanış olan sonra məhəbbət gəldi, doldu qəlbinə. O qədər dolub məhəbbət qəlbinə. İndi ana buna deyir ki, bala, bu telefonu bir dənə qoy kənara, mənlə də danış da. Nə qədər bundan danışırsınız? Əvvəl baxmaq istəmirdi şəkilə ki, bir dənə mənlə də danış da. Bunu ki, mən yaratdım səni üçün. Mən nə qədər əziyyət çəkmişəm səni üçün. Nədən sonra gəldi o əməl? Daha bütün günü danışıb, gecə də görsən yata bilmir. Adam var, gecə heç yata bilmir, ha? Süpə durmağa ərinir. Amma gecə 2-3 saat qalar oyaq, danışar, yazışar. Qınama, niyə qınama? Qınıcıq axırda. Ona görə ki, məhəbbəti ona çoxdur, da. Tutduz məhəbbəti də bu. Bunu indi elə eləməliyik ki, bu o tərəfə mərkəzlənsin, onu çox istəsin. O orada ehtiyacı gördü, ona bağlandı. Sən bunu yönləndir bu tərəfə ki, sənin o bir tərəfə daha çox ehtiyacın var, bəşər. Onu sənin qafa göndərən odur ya. Sənin qəlbində ona məhəbbət salan da odur ya.